dövrlər belə bir məlumat yayılıb ki, çörəyin çəkisində azalma var. Belə ki, sakinlərin fikrincə, əvvəl aldığımız çörəklər daha tutumlu idi. Çörəyi də əlbəttə ki, xırda bir şəkildə eləyib verirlər. Baxanda hiss olunur ki, azalma var, ancaq dəqiq bilmirəm neçə qram. Misal üçün, bir çörək alanda, bizə bugün səhər alanda, obisi səhəri bir sutqaya çatırdı, ancaq indi yox. 50 qram, nə bilim, 30 qram ola bilər, fərq eləsin. Amma onu, o da baxır vicdan söhbətdə. Gərək olmayaq. Paytaxtda yerləşən marketlərdən birindəyik. Məlumatı dəqiqləşdirmək üçün bir neçə çeşid çörəyin çəkisini ölçəcəyik. ...410 qram fərqlidir çörəklərin çəkiləri. Məlum oldu ki, qiyməti 70 qəpik olan zavod çörəyinin çəkisində azalma var. Belə ki, görüntülərdə də izlədiyiniz kimi bu çörəklərin çəkisi 410-415 qramdır. Səbəbini istehsalçılardan soruşduq. Çörəkdə hal-hazırda olan 65 qəpik olan çörəklərin çəkisi 600 qramdan aşağı, 70 qəpik yeni qiymətə satılan çörəklərin çəkisi isə 600 qramdan yuxarı olmalıdır. İqtisadçılar isə hesab edir ki, istehsalçılar iki yoldan birini seçməlidir. Ya qiyməti sabit saxlayıb çəkini azaltmalıdır, ya qiyməti qaldırmalıdır. Bunun üçün artıq müzakirə olunmalıdır ki, təsir edən faktorlar, xammalların maya dəyərinə təsir edən faktorlar hansılardır, onlar hansı dərəcədə qalxıb və artım varsa hansı faiz həddində artım vardır və təbii ki, bir də çəkidə azalma varsa hansı faiz həddində çəkidə azalma var. Bu problem yaşanır ölkədə və Azad İstehlakçılar Birliyi bu vəziyyətdən narazıdır və narahatdır. Çörəyin nəmliyinin artması, keyfiyyətin aşağı düşməsi də və sürətlə baş verəcəyi də gözlənilir. Eyüb Hüseynovun sözlərinə görə, çörəyin keyfiyyəti ilə bağlı quruma mütəmadi şikayətlər də daxil olur. Birlik sədri bildirir ki, çörəyin hazırlanması ilə bağlı texniki şərtlər var, amma bütün çörək istehsalçıları bu şərtlərə əməl etmir.